Demək olar ki, İcra Hakiminin Zeynalov Namı müəllimin qəbulunda dəfələrlə olmuşam. Hətta məni öz adamlarına döydürtdürüb də möhkəm bu yaxınlarda. Bəli. Cəlilabad rayon sakini Çingiz Təhməzov bildirir ki, müxtəlif xəstəliklərdən əziyyət çəkir. İmkansızlıqdan öz hesabına müalicə ala bilmədiyini deyən şikayətçi iddia edir ki, Cəlilabad rayon mərkəzi xəstəxanasının baş həkimi İlham Əliyev müalicə üçün ondan külli miqdarda rüşvət tələb edir. Şikayətçinin sözlərinə görə Cəlilabad rayonunda öz başçılıq bununla bitmir. Onun iddialarına görə rayon icra başçısı da rayonda qanunsuzluqla və öz başçılıqla məşğul olur. 1994-cü ildə hərbiyə könüllü edərək, canımı, qanımı dövlətimə, xalqıma həsr edərək və yarıcan olaraq 1999-cu ildə hərbidən qayıtmışam. İki evlad atasıyam, uşağımın biri əsgər atasıyam, uşağımın biri Füzuli rayonu döyüş bölgəsində demək olar ki, hüquq pozulmuş halda xidmət edir, layiqli, yüksək səviyyədə xidmət edir, dövlətimin, xalqımın və torpağımın keşiyində durub. Bugün özüm də sağlamlığımı qoymuşam. Bugün mənim liderimiz Heydər Əliyev verdiyim fəxir mükafatlar Azərbaycanın qəhrəmanı və fəxri olan bir mükafatlardır. Sizə verilir. Buyurun, baxın. Mənim də bugün 2003-cü ildən xəstəliklərdən əziyyət çəkirəm, ağır xəstəliklərdən. Nə xəstəlik məsələdir? Ürəkdir, böyürdür, mədə qanaxma, sızıntıdır, xora yara içindədir, əsəb sinir nervolojidir, göz görməməkdir və revmatizm dağır. Hal-hazırda təsdiqli kağızlarım bulardır. Baş həkim neçə ildir məndən 5000 pul tələb edir İlham Əliyev. Sosial Müdafiə Nazirliyinə telegrama vurdum. Sosial Müdafiə Nazirliyinin qəbulunda oldum bu yaxınlarda. O da tapşırdı ki, bəli, bunun əlində sənədlər qanunudur. Mən təsdiq edəcəm. Yenə də Səhiyyə Nazirliyimiz, Sosial Müdafiə Nazirliyimizi Sahil Babayevi sahaya salmayaraq qəbulunda oldum. Sahaya salmayaraq yenə də əhəmiyyət vermədilər onun verdiyi tapşırıqları. Demək olar ki, xalqı hədsiz dərəcəsində incidirlər. 3000, 4000-ə yaxın telegrama məktubla vurmuşam. Cənab Prezident Mehriban xanıma, Cənab Prezident İlham Əliyevə. Budur, dərmanımı, gözümün dərmanını almaq üçün, axtı almaq üçün 150-160 manat pul tələb olunur. Görmürəm, dəydim yerə, dişim töküldü yerə. Filus budur, telegramalarım, ben Mehriban xanıma, Cənab Prezidentə vurmuşam. Budur, baba, o daha. Hamısı vurmuşam, amma təəssüflər olsun ki, cavablar gedib çıxmır. Cənab Prezidentə gizlədirlər. Demək olar ki, İcra Hakiminin Zeynalov Namı müəllimin qəbulunda dəfələrlə olmuşam. Hətta məni öz adamlarına döydürtdürüb də möhkəm bu yaxınlarda. Bəli. Hal-hazırda yenə də Zeynalov Namı müəllim demək olar ki, əziz müəllimin xidməti yenə də var idi xalqa, dövlətə. Amma Zeynalov Namı müəllim xalqa, ağsaqqallara zülmkarlıq edir, zülm edir xalqa. Bəs cənab prezident vəzifə verib, vəzifə sui-istifadə üçün verilməyib. Vəzifə verib ki, vəzifə düzgün icra olunmalıdır. Vəzifə xalqa yüksək səviyyədə xidmət olunmalıdır. Amma təəssüf olsun ki, xalqa zülmkarlıq edir. Mən dəfələrlə Daxili İşlər Nazirliyi, Milli Təhlükəsizlik, Baş Prokuror 102-yə məlumat vermişdim, təhlükəsizliyimi təmin etsin. Təəssüf olsun ki, təmin olunmadım. İcra tərəfindən, xulqan, reket, mafiya tərəfindən yığılan şalvar təmizləyənlər məni ölümcə çırptılar. İcra başçısı tapşırıb ki, soyuq havalardır, bilirsiniz. İcra başçısı tapşırıb ki, bunun nə qazı, nə yolu, heç bir şey nə qədər varam, buna zülm edəcəm. Heç birisi təmin olunmayacaq. Sual verirəm, niyə? Səbəb nədir? Sən gedib haqqı tələb edirsən, şikayət edirsən, niyə edirsən, başımız ağrıyır. Mən Azərbaycanlıyam, haqqımı tələb edirəm. Mənim də yaşamaq, haqq, hüquq, səlahətim var. Cəlilabadın rayonunda olan hakimiyyət demək, hakimiyyətsizlikdir Cəlilabadda. Haqsızlıqdır, ədalətsizlikdir. Kim güclüdür, o yaşayır. Kim gücsüzdür, o məhv olur. Artıq mən xahiş edirəm, cənab prezident, səslənirəm sizə. Xanım Mehriban Əliyev, sizə səslənirəm. Uşaqlar bilirsiniz ki, bizim gələcəyimizdir. Gələcəyin əsgərləridir, gələcəyin anasıdır. Onlar gələcəyə yüksək səviyyədə tanınmış bir şəxslər ola bilər. Xahiş edirəm ki, diqqət ayırasınız xalqa, Cəlilabad xalqına. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.